yazıq dünyamız boğdu yarın can elədi. Yarı insan, yarı şeytan kişilər peyda oldu. Yarı insan, yarı şeytan kişilər peyda oldu salaraq. Vahiməyə şeytanı heyran elədi. Bu suyun sahəsi tutmuş yerin üçdə ikisin. Niyə söndürmədi yangınları, tüğyan elədi. Hərə bir cür günah etmiş, hərə bir cür günah etmiş, içim mən tək qarışıq. Yaranlar, yaranlar, yaradan xaliqi peşman elədi. Yaranlar, yaradan xaliqi peşman elədi. Əyr yadan yanlar başa çəkdilər. Adayanlar başa çəkdilər yər. Əyri şapa tapdı, düz ləkələndi. Türkü dərsindən papaq tikdilər. Astar qana baxdı, üz ləkələndi. Başda oturanlar ayaqda getdi, arxada məhv oldu, dayaqda getdi. Ay qardaşlarım, həqiqi gözəllik boyaqda getdi. Dodaq yasa baxdı, üz ləkələndi. Yerindən duranlar qavala cumdu. Özüm də bilmədim bu nə hücumdur. Yaxşı sənətkarlar ağzını yumdu. Muğam, muğam dəvdən düşdü. Sözlə kələndi, sözlə kələndi. Nərdən zaman yav nədəyəm, giləyəm, ələyəm, ələyəm. Zaman nədən giləyələrəm, yazıqsam, ay bala kiri deyirlər. Alışmayan yoxdur, yanmayan yoxdur, görsəsin çıxarır biri deyirlər. Əsrlərlə əyri düzü bastadı, büsbütün Qarabağ indi yastadı. Haq söz üçün Nəsimi tək ustadım, soydular dərsin, diri-diri deyirlər. Alışan olmayıb, sücayət təki, daş deyil, ürəkdir bu bədəndəki. Mən necə dinməyim, alim, gör nə yazılır. Mən necə dinməyim, eşidəndəki. Fındığa qarpızdan iri deyirlər, fındığa qarpızdan iri deyirlər. İlahi düzətsə hər diləkləri, din itməz arada imam pozulmaz. Həm ahəng döyünsə dost ürəkləri,
Çuğulun sözü ilə peyman pozulmaz. Söz, sənəd yaranmaz, qüdrət olmasa. Üz-üzdən utanmaz, minnət olmasa. Min qanlar tökdürən, min qanlar tökdürən sərvət olmasa. Ədalət taftanmaz, divan pozulmaz. Şahda mürvət olsa, ağada kərəm. Şahda mürvət olsa, ağada kərəm. Ehtiyac ürəkdə bağlamaz vərəm. Ey Şuriyə, mən hər yerdə deyirəm. Qulaq as. Ey Şuriyə, mən hər yerdə deyirəm. Axsaqqal düz olsa, cavan pozulmaz. Axsaqqal düz olsa, cavan pozulmaz. Söyüdüb badama çalaq etdilər. Söyüdüb badama çalaq etdilər. Söyüd çalaq tutdu, badam olmadı. Nadana 50 il elm öyrətdilər. Nadan alim oldu, ancaq adam olmadı. Yay! Yarpaqlar kimi, yenə payız gəldi, qonaqlar kimi, soldu məhəbbəti, yarpaqlar kimi.